Bal arılar tərəfindən təbii bitkilərdən toplanan, çox güclü, şəfa verici təsirə malik olan təbii bir qidadır. Arılar balları çiçəklərdən sızan şirin şirədən, yəni nektarlardan hazırlayırlar. Hər bir arıcı çalışmalıdır ki, bal götürdüyü ərazilər ekoloji təmiz ərazilər coğrafiya olmalıdır. Əsasən, Azərbaycan şəraitində iqlim tiplərinin müxtəlifliyinə görə köçəri arıcılıqla məşğul olmaq daha faydalıdır və əldə olunan məhsullar daha zəngin tərkibə malik olur. Balın tərkibi əsasən 20% sudan, 75% şəkərdən və 5% digər maddələrdən ibarət olur. Bu maddələrdən üzvü turşuları, fermentləri, vitaminləri və mineralları biz sadalaya bilərik. Onu deyə bilərik ki, bal yeganə qida məhsuldur ki, insan orqanizmi tərəfindən tam olaraq mənimsənilir və heç bir qalıq saxlamamaqla yanaşı, orqanizmi bütün şlaklardan və toksinlərdən təmizləyir. Profilaktik tədbirlər zamanı istifadə olunan preparatlar əsasən yağ tərkibli yox, su bazlı, orqanik bitkilərdən istehsal olunmuş preparatlardan istifadə olunmalıdır. Bunlar balda və digər arıcılıq məhsullarında qalıntı verməyən preparatlardır. Balın kristallaşması, yəni xarlanması təbii bir prosesdir və balın keyfiyyətinə heç bir mənfi təsir göstərmir. Sadəcə şəraitdən asılı olaraq və toplandığı bitkidən asılı olaraq ballar gec və ya tez xarlana bilər. Bal şəffaf olmalıdır. Ancaq gəzənci ballarda, həşərat mənşəli ballardır, bulanıqlıq ola bilər. Əgər bir məhsul tam yetişən bir çağa çatıbsa, o vaxt o məhsulu arı ailəsindən götürə bilər. Bunun üçün şanların üzü tam möhürlü olmalıdır və son günlərdə nektar axını dayanmalıdır. Bir arasında əslində bir çox üsullar var ki, onu insanlar elə bilirlər ki, saxta balı təbii baldan seçə bilirlər. Amma mütəxəssislərin fikrincə, yalnız laborator müayinə zamanı əldə edilən nəticələrdən biz balın keyfiyyətindən danışa bilərik. Balıcılar nəyə diqqət etməlidir? Hər bir coğrafiyanın öz balının rəngi var. O rəng deyilən rəngə uyğun gəlməlidir. Məsələn, cənub bölgəsində sitrus bitkilərindən toplanmış ballar şəffaf rəngli, açıq sarı rəngli ola bilər. Laboratoriyada biz texniki normativ sənədlərə əsaslanaraq, beynəlxalq metodikalara əsaslanaraq müayinələr aparırıq və ballarda belə bir göstəricilər var ki, məsələn, diastaza ədədi, hidroksimetil furfurol, turşuluq, suyun kütlə payı və şəkərlərin kütlə payı, məsələn, glukoza, fruktoza, saxaroza kimi şəkərlərin kütlə payı təyin edilir və texniki normativ sənədlərə uyğunlaşdırılaraq artıq rəy verilir ki, bu bal təbii baldır və yaxud da saxta baldır.